birinci Avropa oyunlarının şərəfinə klip çəkdirib. Yenə də birinciyik biz idman aləmində. Möhtəşəm yarışlar var igidlər vətənində. Tanınmış idmançılar Bakımıza gələcək. Neçə elə ölkəyə temizdən pay düşəcək. Azərbaycanlı vətəndaşın borcudur ki, öz işində, öz işinlə öz cavabını desin və biz də, mən də bir bəstəkar olaraq, bir artıq bəstəkar müğənni, yəni ki, sevilirəm. Bu düzdür, niyə görə müğənni edirəm? Çünki bu musiqi mənim bəstəm deyil. Musiqisi Sirus Abbas Bəyli, sözləri İsmail Dadaşov. Təşəkkürümü bildirirəm iki gözəl insana ki, bu mahnını mənə həvalə etdilər. Çox fikirləşəndən sonra, düşünüb daşınandan sonra belə qərara gəliblər ki, bu mahnını Eza Seyidcahana biz verək, ifa etsin. Mən də çox sevə-sevə, çünki bu mənim üçün böyük bir şərəfdir ki, Azərbaycanımızın bu günündə, bu gözəl anında bu musiqini mən səsləndirirəm. Klipdə Elza xanımın ailə üzvləri də rol alıb. Burada mənim demək olar ki, biz bir ailəyik burada. Oğlum skripka ifa edib. Şəkilləri Elxan Alisatov, mənim kürəkənim şəkilləri çəkib. Uşaqlar çəkilib klipdə. İsmail Dadaşovun nəvələri, əkiz nəvələri orada. Çox belə gözəl balalardılar. Xoşbəxtliyə açmam, nurlu səhər bizimdə. Şempionluq zirvəsi, qələbələr bizimdir. Xoşbəxtliyə açılan nurlu səhər bizimdir. Şempionluq zirvəsi, qələbələr bizimdir. Bizimdir, bizimdir. Xanım sənətçi Avropa oyunlarına dəstək məqsədi ilə daha bir musiqi də hazırlayır. Mənim də bir neçə musiqilərim oldu Avropa oyunlarına və onlardan da biri budur. İndi inşallah yaxında daha böyük həcmdə əsərimi də təqdim edəcəm Azərbaycanımıza İtihaf, sözləri Rəşad Məcidin ifa edəcək. Ramil Qasımov, bizim gənc Koroğlumuz, vokalçımız, çox istedadlı sənətkarımız. Eliza xanım, hər zaman maraqlı layihələrinizlə diqqət çəkirsiniz. Bu yaxında təyyarədə də konsert verəcəyinizi demişdiniz. Bəs niyə konsertiniz gecikdi? İnşallah Avropa oyunlarından sonra dediyim bütün layihələrim təyyarədə uçuş adlı konsertimiz də həyata keçəcək. Özünüz bilirsiniz ki, mən heç bir zaman nə heyvanların qorunmasında, Elzanın yaşıl dünyasında və Elzəvə yetdilər kağızlardan paltar, Iron Rose, dəmir qızıl gül, yəni dəmirdən paltarlar, ağacı əkmə aksiyasında Elzanın yaşıl dünyası. Yəni bunları hər bir zaman bəzi jurnalistlər şovlaşdırmışdılar, yəni heyvanlara konsert verir, ağaclara konsert verir, nəmi kağıza, dəmirə, ancaq bunlarda böyük məntiq var. Həyata keçirdim, uğur böcəyi, uğura doğru konsert oldu, bir damcı su, dedilər suya konsert verir, amma bunlar heç də elə deyil, hər birinin arxasında böyük bir məntiq var, ibrətamizliyi var, marifləndirmə var, böyük bir fəlsəfə var, klassika var. İndi yəqin ki, inşallah gələcəkdə necə ki bunları həyata keçirmişəm, təyyarədə uçuş adlı konsertimi də inşallah həyata keçirdəcəm. Son zamanlar Elza xanım Instagram səhifəsində tez-tez məşhur müğənni Lady Gaga ilə şəkillərini paylaşır. Görəsən, xanım müğənninin şəkilləri paylaşmaqda məqsədi nədir? Bu geyimləri ondan daha əvvəl geyindiyini sübut eləmək, yoxsa... Hər bir kəs bu, sevinə-sevinə bunu paylaşar. Çünki bu mənim əlimin zəhmətimin bəhrəsidir. Mən 96-cı ildən bunları edəndə Lady Gaga yox idi. 2006-da Lady Gaga çıxdı. Və mən çox sevinirəm ki, məni sevən insanlar onları mənə görən kimi həmən mənə yollayırlar Instagram. Bu dəqiqə, maşallah, müasir zamandır. Uşaqlarımız, gənclərimiz, sağlam beyinli gənclərimiz də var. Təəssüflər olsun ki, uçuruma gedən gənclərimiz də var. Bəziləri fikirləşirlər ki, nə olsun ki, Lady Gaga ilə siz, yəni ki, Lady Gaga-dan siz öncə başlamışsınız. Lady Gaga harada, siz harada? Mən Azərbaycandayım və bununla da fəxr hissi duyuram. Fərqli, maraqlı Elza xanım haqqında da bu qədər. Bir daha yeni işlərini təbrik eləyirik. Niyam Səlaminin avtomobil qəzasına düşməsindən yəqin ki xəbəriniz oldu. Müğənni qəzanın təfərrüatlarını Star Life-a danışdı. Niyam Səlami qəzaya düşdü.
qarşı qalmaqallardan, söz-söhbətlərdən açılmayan Niyam indi də avtomobil qəzası yaşadı. Maşının özünün nasazlığından problemlər yaşandı. O problemlər də yəni aradan yavaş-yavaş götürülür. Amma psixoloji özümüz biraz toxtatmalıyam. Yəni özümə biraz fikir verməliyəm. Çünki hələ o hisslərini yaşayıram, hələ o abu havanın içindeyim, ona göre stresin içindeyim. Eve gelirdim, birden yolda maşın sözüme bakmadı. Yani yemeğim kimi adam, yani hem özümü itirdim sözün açığı deyim, o sesten. Maşın direğe değdi, direğden sonra maşın bir tərəfli çevrildi. Allah heç kimi elə şey göstərməsin. Anam namaz üstündəymiş ki, mən oradan sağ çıxdım. Çünki çox pis maşını əzilib, həddindən artıq pis əzilib. Yəni inanmırdım ki, mən nəsə xəsarət, nədəsə almalıydım. Və belə şeydə Allaha şükür ki, çox Allahım şükür ki, yəni mən oradan sağ çıxdım. Müğənni bu hadisəni ilahi təqdir kimi qəbul eləyir. Bir dənə onu deyə bilərəm ki, Allah istəməsə yapraq düşməz. Belə bir söz var. Yəni o olmalıydı, o olacaq idi. Olacaqdan qaçmaq olmaz. Olacaq idi. Ha, mən deyim, ha, belə oldu. Olacaq idi. Həmən gün oldu. Yaxşı ki, oldu. Görünə deyirəm, ha. Yaxşı ki, həmən gün oldu. Bəzi dostlarımı, bəzi tanışlarımı, normal dörd tərəfimdə olan insanları tanıdım. Düşdüyü çətin vəziyyətdə dırnaqarası dostlarını tanıyan Niyam əsir yoldaşlarına da təşəkkür elədi. Mən minnətdaram Anara, Atakiyevə. Həmən vaxtı biz bir yerdə oturmuşduq. Kərimin anadan olan günüdür. Biz orada oturmuşduq. Anar eşitdi. Anar yəni bilmədim hardan göydən düşdü. Çünki yaxın idi. Evi yaxın imiş. Eşidi belə oradan gəlmişdi. Yəni bilmədən kimlərəsə zəng eləmək lazımdırsa həmən yerində zəng elədi. Mənim ağlım itmişdi. Və Aygün xanıma minnətdarım. Çox minnətdarım. Çox minnətdarım ki, yəni məni və dostlarım da, yanımda həyatımda olan dostlarıma minnətdaram. Dövlət yol polisi gəldi, minnətdaram, baş əyirəm qabağızdakı. Mənə elə bir hörmət elədiniz, yəni bir Azərbaycanlı kimi, bir müsəlman balası kimi, yəni kömək elədilər, toxtatdılar, narahat olmayın, belə olacaq, belə olacaq. Yəni biraz belə rahat oldum. Allah heç kimə qismət eləməsin qəza, amma yaxşı ki, nə deyirəm, oldu o. Həyatımda o oldu, həyatımda bəzi şeylər dəyişdi. Baş verən hadisəni anasından gizlətməyə çalışsa da deməli olub. Anam gəlmişdi, gedib ona axtara bilməmişdim, baş çəkə bilməmişdim. Hətta məndən rayondan yemək gətirmişdi mənim üçün. Həmən gedib götürə bilmədim, onu axtara bilmədim. Həm o durumda deyildim. Səhər-səhər gələndə dedim ki, narahat olmayın, sağam. Mamaya deyin ki, yəni hadisə idi, oldu. Olub da, yəni narahat olmasın, ağlamasın, heç bir şey eləməsin. Sonda isə müğənni bütün sükan arxasında əyləşənlərə səsləndi. Məni düzgün başa düşün, sadəcə olaraq bunu mən nəyəsə reklama görə, nəyəsə görə yox, sadəcə olaraq ehtiyatlı olun, kəmər bağlayın, ehtiyatlı olun, kəmər bağlamaq lazımdır. Çünki mən həmən vaxtı kəməri bağlamasaydım, yəni yəqin ki, mənim başımda xəsarətlər olardı. Ona görə də yol nişanlarına fikir versinlər, kəmər bağlasınlar. Başına iş gələn Niyamın məsləhətinə qulaq verin. Hörmətli sürücülər, təhlükəsizlik kəmərinizi mütləq bağlayın. Gənc müğənni Günay İbrahimli yenə tənqid hədəfinə çevrildi. Niyə? İndi müğənni özü deyəcək. Onun dilindən bir eksklüziv xəbər də eşidəcəksiniz. Populyar müğənni Günay İbrahimli Star Life-a çox maraqlı açıqlamalar verdi. Estetik müdaxilələrə yox deyən Günay bir ara burnunu əməliyyat elətdirmək qərarına gəlmişdi. Görün, onu buna kim həvəsləndirib? Aygün xanım ad günə gələndə
Aygün Kazımova, biz oturduq söhbətlərdik. Dedi, birazca plastik əməliyyatı, prosto korrekt eləsinlər, bir balaca belə. Necə deyim, stresimiz beynimə saldı, ağlıma düşdü. Sonra nədənsə getdim güzgüdə baxdım, biraz belə elədim, baxdım, belə elədim, baxdım, gördüm, yox, təmiz başqa insan oluram. Sonra dedim, Allah mənə bu burnu verir, mən rahat nəfəs ala bilirəm, mən niyə burnumu əməliyyatlətdirməliyəm? Həm də artıq Elnur neçə illərdir korrekt eləyir makyajla. Valla elə eybəcər burunlar var ki, belə, belə, bilmirsən, belə ətli. Mən burnumdan nə görürəm, mənə çox maraqlı. Dəlisiyəm gecənim, sakiniyəm mən artıq. Deməli, İnstagrama bir şəkildə qoyan kimi olur, gün işığından biraz burun iri düşür. Altdan kommentariyalar gəlir, yazılar gəlir. Ay Allah, bu qız niyə gedib burnunu kəsdirmir? Qurban olaram sizə. Mənə belə rahatdır. Bilirəm, biz də xalq üçün çalışırıq. Bizim sahəmiz elə bir sahədir ki, daim xalq üçün işləməliyik. Amma ki, Allah bunu yaradıb. Bir də həkimlə məsləhətləşdim. Mənə dedilər ki, burun əməliyyatlarında çox vaxt səs timbri dəyişilir. Bu biraz riskdir. Yəni, mən özümü bu boyda Allahın mənə verdiyi bu səsi özümdən uzaqlaşdıra bilərəm. Ona görə də yəni, təmiz fikrimdən daşındım. Ayrılıqdan danışma, istərsən heç barışma. Amma onu peki sənsizlik hüzün verməyir. Amma onu peki sənsizlik hüzün verməyir. Fikir dəyişdirən Günaydan eksklüziv bir xəbəri, necə deyərlər, kəlbətinlə qopardıq. Müğənni çox açıqlama verməsə də, filmə çəkilmək təklifi aldığını danmadı. İnşallah bu yaxınlarda, Allah qoysa, tam açıqlama vermək istəməzdim. Amma ki, çox bir proyekt gəlir, Allah qoysa, alınsın, inşallah, Allah qoysa, alınsın. Alınandan sonra ürəyiniz nə qədər sual istəyir mənə verin, cavablandıracam. İki təklif gəlib aparıcı kimi, mən ikisində də yəni, rədd cavabı biraz pis çıxır, yəni istəməmişəm. Niyə? Çünki özümün o qədər işlərim çoxdur. Həm də ki, düşünürəm ki, hər kəs öz işini görsə daha yaxşı olar. İstəyirəm ki, tamaşaçı məni ancaq məhz ifaçı kimi tanısın. Çünki çox gözəl aparıcılarımız var. İnanırsınız ki, elələri var evdə qalıb heç. Yəni, heç bir kanalda işləmir, veriliş aparmır. Gəl gör də bu qəlbim, sənsiz dinləyir. Gəl gör də bu dərdim, hüzün verməyir. Ola bilər, bir 10 il keçsin, nə biləm, mən oldum belə. Artıq yaşım da artsın belə. Həmin vaxtlarda ola bilər ki, hansısa bir veriliş, özümün ideyam gəlsin ağlıma, heç kim təklif eləməsin. Və özüm təklif eləyim ki, belə bir proyekt eləmək olar, eləyim. Amma hal-hazırda elə bir fikrim yoxdur. Aparıcılıqdan uzaq gəzən Günay şəxsi biznesini qurmağı arzulayır. İnanırsız çox istəyirəm olsun. Bunun üçün də bilirsiniz ki, yaxşı və çoxlu maddi vəsait lazımdır, modelyeri idi, yəni o demək deyil, mən modelyer olacam, yox, sadəcə olaraq mənim hal-hazırda giyindiyim giyimlər var ki, onları artıq giyinmirəm, təptəzə qalıb, hərəsini bir dəfə, iki dəfə giymişəm, o geyimləri satışa çıxartmaq istərdim, onunla bərabər paraleldə yeni geyimlər, yeni tərzdə olan geyimlər istərdim ki, məhz elə bir məkan açım ki, oradan da qazanc yeri olsun. Günay, həmkarın Gülay Zeynalova da öz geyimlərini satışa çıxardı və tənqid də olundu. Çox gözəl, mən ona pis baxmıram, yaxşı bir şeydir, amma mən İnstagram vasitəsilə yox, mən istərdim ki, məhz məkan olsun, o məkan tək mənim geyimlərimi satışıla yox. Hansısa bir, mən azca da olsa deyilənə görə zövqüm var, dəb verə bilirəm. Düşündüm ki, məhz xanımlarımıza, yəni kömək istəyən xanımlarımıza mən kömək eləyə bilərəm, məsləhət verə bilərəm. Olub ki, bugünə qədər geyimlərimi hədiyə vermişəm, amma satmaq olmayıb, satmamışam. Mən tənqidlə, tənqidi baxmıram.
qalıb da, yəni elə olur ki, inanırsınız ki, mənə Instagram-a nə qədər insan yazır ki, Günay xanım, mənim ehtiyacım var bu geyimimizi, artıq 2 dəfə geyimimizsiz, nə olar, bu, tapa bilmirik, artıq heç bir satışda yoxdur, istəyirik. Yəni, əgər bu insan istəyirsə və mən bunu geyinməyəcəm, bu qalıbsa evdə, bu niyə yalandan qalsın 4 divar arasında? Geyim biznesinə baş qoşmaq istəyən Günaya arzusuna çatmağı diləyirik. Uğur olsun!